Real TV Münhen'dən xəbər verir. Fevralın 17-sindən 19-una dək Münhen Təhlükəsizlik Konferansı keçirilir və biz hazırda Münhen Təhlükəsizlik Konferansının media mərkəzindəyik. Kifayət qədər böyük bir ərazini əhatə edən media mərkəzdə gördüyünüz kimi, baxın, dünyanın müxtəlif ölkələrindən, 70-dən artıq ölkəsindən jurnalistlər cəlb olunub və onlar konferansın işini işıqlandırırlar. İstər web portallar, istər televiziyalar, hətta radiolar da var burada, studiyalarını qurublar biraz ön tərəfdə. Və mən istərdim ki, panellər barədə məlumat verim. Çünki Münhen Təhlükəsizlik Konferansı vacib beynəlxalq platforma olaraq panellərdə müzakirələrin aparılmasını vacib struktur hissəsi kimi hesab edir. Bax, bu gördüyünüz monitor birbaşa, demək, panelin keçirildiyi zala qoşulub, Habsburg Otelinə və hazırda bu gördüyünüz əslində başqa bir paneldir, amma, yəni Afrika ilə bağlı mövzudur, amma faktiki olaraq paralel hazırda İranla bağlı müzakirə gedir. Ara sıra monitorlar qoşulur İranla bağlı keçirilən panelin, demək, həmin bu panelin görüntülərinə və İran paneli haqqında onu deyə bilərik ki, faktiki olaraq İran bu konferansa buraxılmadı. İran rəsmiləri bu konferansda iştirak etmədilər. Burada dəvət olunan Şahzadə Rıza Pəhləvi, Əli Nejad və Nazənin Bünyadindir ki, onlar İran müxalifətinin ən güclü simaları hesab olunur və onların tərəfdarları da istər mühacirətdə yaşayan İranlılar, istərsə də məhz bu dəvət nasibəti ilə bura təşrif buyurmuş İranlılar, Molla rejimindən narazı olanlar elə dünən də, bugün də Münhenin küçələrində, müxtəlif tərəflərdə, müxtəlif istiqamətlərdə demokratiya və insan azadlıqlarının təmin olunması, Molla rejiminin getməsi ilə bağlı çağırışlar edirlər, mitinglər keçirirlər. Biz də Real TV olaraq bu mitinglərin bir neçəsini dünən çəkib işıqlandırdıq və bugün də mitinglər davam edir. Amma onu xüsusilə qeyd etmək lazımdır ki, İranın biraz öncəyə qayıtsaq, bir dünən də bunu əslində qeyd etmişdik, 2019-cu ildə Cavad Zərif İranın Xarici İşlər Naziri burada, bu platformada çıxış edib dünyaya səslənmişdi. Amma 4 il keçdikdən sonra Münhen Beynəlxalq Konferansı, Təhlükəsizlik Konferansı bir İran rəsmisini belə bura dəvət etmədi. Bu, ondan xəbər verir ki, artıq İranın beynəlxalq aləmdən təcrüb prosesi başlanıb və hazırda biz ara sıra görürük monitorlarda suallar verilir. Monitorlarda, Ramin, bax, göstərir monitorları. Monitorlar hərdən dəyişir İran panellərinə. Müxtəlif suallar verilir və faktiki olaraq əsas məsələ də sırf İranın bugün İran hakimiyyətinin destruktiv mövqeyi, qeyri-konstruktiv yanaşmasıdır. Ümumiyyətlə, bugünkü panellər barədə də istərdik, digər panellər barədə də məlumat verək. Panellər xüsusilə Rusiya-Ukrayna müharibəsi haqqında olacaq. Daha sonra Amerikanın dünyada rolu. Eyni zamanda daha bir məsələ spotlightda, yəni gündəmdə Yəmən məsələsidir ki, İranın Yəmənlə münasibətləri göz önündədir və məhz Yəmən məsələsi də bugün burada paneldə müzakirə olunacaq. Axşam saatlarında isə Cənubi Qafqazda təhlükəsizlik mövzusunda panel keçiriləcək və bu panel də region üçün, eləcə də Avropa üçün və son dövrdə baş verən hadisələrin backgroundına, yəni hadisələrin əhatəsində çox maraqlı təsir bağışlayır. Qeyd edək ki, Prezident İlham Əliyev də 17 fevral tarixində Münhen Təhlükəsizlik Konferansının işinə qatılıb və konferans çərçivəsində bir sıra görüşlər keçirib, bizimlə məlumat vermişdik. Almaniya İqtisadiyyatı Şərq Komitəsinin baş icraçı direktoru Mikhail Harms, eləcə də Avropa İttifaqının baş katibi Charles Michel ilə, yəni görüşlər keçirilmişdi və məhz bu görüşlərdə iki tərəfli münasibətlər, təhlükəsizliyi, enerji təhlükəsizliyi və digər vacib məsələlər müzakirə olunmuşdu. Xüsusilə, onu da qeyd edək ki, Azərbaycan prezidenti bu konferansda nüfuzlu qonaqlar sırasındadır. Yəni, dünyanın ən nüfuzlu dövlət xadimləri bugün burada təmsil olunur. 40-dan artıq dövlət və hökumət rəhbəri bugün buradadır, Münhendədir və Münhendə hər ilin fevral ayında keçirilən bu vacib platforma dünyaya diyaloq, sülh naminə diyaloq, yəni peace through dialogue demək, mesajını vermiş olur. Bir daha qeyd edirik, biz media mərkəzdəyik, media mərkəzdən fəaliyyətini, konferansın fəaliyyətini bir neçə saat ərzində izləyəcəyik. Təbii ki, yenilənmələr barədə həm Real TV-də, həm Real FM-də məlumatları ala bilərsiniz.